xilaf çıxmayıb eyni toydan qaldığımız yerdən bəy tərifindən davam edirik. Yusif Mustafayevin aparıcılığı ilə davam edən bəy tərifi 3 gün 3 gecə olmasa da 3 saatdan çox vaxt apardı. Sağ olsun Xəzər TV-nin əməkdaşları, hə, görürsən, belə adam olar. Şirinliyim mən, nənədən almışam, nənə verir şirinliyim mənə. Mən də qoyandırıram iki yerə, cıqalı olmasın da, yarısı bəyin, yarısı qızın. Yarısı bəyin, yarısı qızın. Ona vermə, elə bəyə ver, bəyə özü biləcək əyim mən. Yarısı bəyin, yarısı üçün saatini, baxın. Kimin? Yarısı bəyin, yarısı üçün saatini. Üçün saatini. Hə, yarısı bəyin, yarısı saatini, yəni ki, balaca salmışım. Adət elədi, bir ora ki, hə, bir, hə, Allah qoysa, onun koyuna gəldi, hə, neynə, neynə, hər şey, dədəsi də pul verəmiyorum sizə, Allah səhələyəm. Biz gəlmişim, biz gəlmişim, Yusuf Mahmud, baxırıq qamətinə belə. Baxırıq qamətinə bəyimizin, baxırıq boyuna. İndi bəy dadaşımız sağ dış sol dışı xələt versin. Eldə baxsulaların boyuna. Bana deyir sağ dış, əli açıqsa. Oxşu, umumudan. Allah sizi salama biləsin, sağ olun. Bir də xəbər gəldi ki, bəs hazırlaşın, gedirik gəlin gətirməyə. Elə bu anda da bəy gözdən itdi. Əziz tamaşaçılarımız, artıq axşam saat 9-da işləyir. Hacı Qayıb kəndində belə bir adət var ki, gəlini ancaq axşam gətirirlər. Biz də oğlan tərəfinə qoşulub qız evinə gedəcəyik. Orada da daha maraqlı adət ənənələrin şahidi olacaq. Digər bölgələrimizdə olduğu kimi Qubada gəlini gətirməyə bəy deyil, bəyin atası gedir. Gəlin gətirdi də daha nələr olduğunu birazdan özünüz görəcəksiniz. Qız evinə çatdıq, qonaqlar gəlini, biz də yaşlı ağbirçəklərimizi görməyə getdik. Niyə deyə sual etsəniz, heç gecikmədən sualınızı cavablandıraq. Çünki ən maraqlı söhbətlər nənələrin boğçasında olur. Elə zənn etdiyimiz kimi də çıxdı. Nənələrimizdə nə sirlər varmış? Sadəcə söhbətin bir başından tutub açmaq lazım idi. Elə biz də açdıq. Ay, nənə. Hə? Sual verirəm ki, buradan gəlin köçəndə hansı adətlərlə gəlib bu evə? Bu, hə. Bu gəlin duvaq başında yaxşı toyuna gəlib də biz duvaqsız gəlin verməmişik. Bəs siz özünüz? Mən Cam nənə. Elə beni gəlməmişəm, Abbas kimi üçün gəlmişəm. Masır dövr də 50 il olmaq az qalıb da qızı. Yaşayır kişi durur. 2 7 ay ölüb. Allah razı olsun. Necə keçir? Moskviç ilə gəldiniz kəndə. Hə, hələ kənddə olmuşam bu. Hə. Sevmisiniz? Hə. Sevmisiniz?
5 dənə uşaq olmaz ki. Bir kənd idi də, bir kəndimiz də, evimiz yaxındı da öylərimiz. Hə. Həm də hə, elçi gəldilər hanki də. Yox. Neçə ilin? Adətdən. Hə. 3 dəfə gəlib. Ondan sonra 2 dəfə toyuna nişan gəlib. Bir dəfə böyük nişan, bir dəfə də balaca nişan. Hə. Hindi yox. Hindi çox şey ucuz. Belə ki, indi bir dəfə nişan gələdi indi toyuna. Hələ belə. Yox. Yoxdur. Heç nə deyə, hələ belə lempən qoyub, alıb çıxıb gidirlər də. Ailə mulla başına. Hə, başında, bir başında çürək kesərlər, ondan sonra pul qoyurlar, alıb çıxıb gidirlər. Aynənə. Həcə. Canım bir bəla. Sağ ol. Nənəsini necə köçürdüblər? Necə köçürdüblər? Ay valla, bizi köçməğimizdə danışmaq olmaz, valla valla. Ancaq gərək bir arxayınla oturub bir kitaba yazasan. Siz danışın, mən kitab eləyərəm. Ondan sonra onu oxuyasın. Mən kitab eləyərəm, verərəm. Qurbanım, sənə yaddaşımda qalmayıb axı. Gəlin yaddaşınızı təzələyin. Oğlan yoldaşınızı. Harda görmüşdü? Harda görmüşdü? Çobançılıqda. Çobançılıqda siz orada nə edirdiniz? Tərəkəmə idi o da. Hə. Xoşunuza gəldi. Hə, xoşuma gəldi. Bir könlə, min könlə aşıq oldu. Onda aşıq olmaq yox idi, ana qurban sizə. Hə, böyüklər bəgəndi. Hə. Oğlan da bəgəndisə qutardı, gitti. Qızın sözü yox idi ki, mən bunu istəmirəm, başqasını istəyirəm. Siz bəyənməsəydiniz də verəcəkdiniz. Verəcək idilər, hə. Verəcək yox, hə, verdilər, aldılar. Hə, hələ, hələ, indi də 60 ildir ailə qurmuşuq. Sağdır kişi. Hə, sağdır. Ay maşallah. Vallah. Yola gedirsiniz. Oo, necə yola gedir o bəgim? Leyli Məcnundan da yaxşı. Allah Söhbətimizin şirin yerində hay düşdü ki, gəlinə xeyir dua verirlər. Heç qaçırarıq olanları. İçəri daxil olmuşduq ki, gözümüzə kənardakı sandıq və ən əsası o sandığın üstündə oturan oğlan dəydi. Bu sandığı elə-belə bura qoymazlar dedik. Elə də oldu. Sən demə bu balaca kişini o sandığın üstündən tərpətmək üçün şirinlik vermək lazım imiş. O nə idi? Allahım vaydəsin. Bu sandıq haqqı. Sandıq qızın evi. Gəlimizin, hə, gəlimizin sandığıdır. İçində indi qızıl çıxacaq. Nə çıxacaq bilmirəm. Nə çıxacaq bilmirəm. Vallahi mənim də xəbərim yox. Vallahi xəbərim yox. Qaynatadı, gəlinin qaynatadı. Bu gəlimizin baldızıdır. Adınız? Fəndal. Bal, sən oğlan bacısı olaraq artıq bunların tanışdığından xəbərim var. Hə, məktəbdə qardaşım necə mənə deyib də? Həri. Mən o qızı deyirəm, biz aldıq da. Xoşu gəl məktəbdən, 5-ci, 6-cı sinifdən istəyir. Bir yerdə oxudular yoxsa? Yox, ayrı-ayrı oxudular. O qardaşım böyükdür bunlar. Hı. Ayrı-ayrı sinifdədir, birbirlərin görüb istəyirlər. İstəyiblər, hə. Görüşüblər, xəbərin olub sənə. Yox, yox, görüşmüyüb də. Sənə deyibdir, mənim şey olmayıb, atadan ona qorxub da. Məktub zat göndərməyiblər, sənin başlarına sevgi məktubu. Yox, qızla, bir qızın padrugasına xəbər göndərib də ki, məsəlisin, deyici mən sənə istəyirəm, o qızı istəyirəm. Hə, belə-belə öz tanışına xəbər göndərib, bu belə. Baldızlıq eləyəcəksən mi? Yox, bacı olacağım ona. Thank you.
Sen yarı böyle şey yarsın sen. Koy. Düşerigin de koy. Gelin göre. Düşerigin koy. Düşerigin koy. Düşerigin koy. Gelin de bize çatma. Bize çatma ha senin de. Hər bölgənin özünə xas bir adəti var. Qubada da adətə görə gəlinin belini bəyin babası bağlayır. Uşaq arıyırsan. Tələsmə. Tələsmə. Allah mübarək olsun. Allah mübarək olsun. Allah mübarək olsun. İndi bir balaca əl yetirirdin qız. Qollarının altından, qollarının altından əl yetir. Birini getir, birini getir. Ay, bərək Allah. Belə bir adət var ki. Bəli. Hə. Qardaşı, yəni qayını bağlayır. İndi həmin oğlanın babası bağlayır. Allah mübarək etsin. Babası. Babalar çox tez həyatdan köçür. Ehtimal ki, baxtına qalır. Bu adətdən belədir ki, bəli, bəli, bəli. Qızım, xoşbaxt olsan, xoşa qarayırsan. Gəl, çək gəlin. Kimdir üstü tərəfdən? Qızım, Allah mübarək etsin, gəmlərim. Anam, bacım, kız gelin, el ayağı diz gelin. Kulak asıda yeme, bir cahana söz gelin. He, geldi gelinin evden çıxarılmasına. Bəyin gelin getirmeye gelmediği nəzərə alsaq, demeli toyun səbəbkarını evden qaynata ile ata çıxarır. Oğlan evine ise onu her iki tərəfin yengeleri getirir. Kızım toyun mübarek, deste boyun mübarek. Kızım toyun mübarek, günün ayın mübarek. Günün ayın mübarek. Hiç. Bu da bizdə adətdəndir ki, maşının qabağını kəsirəm. Qoymuruq. Mən istəyəm şoför də versin. Mən verdim. Mən şoför də versin. Onda gətirəcəm. Mən maşından vermişəm. Şoför kamerayı səndirəm. Hala, versin. Hala. Buyurun, buyurun, keçin. İcazə verirəm artıq. Can ay bala, dumanı bağcı ay bala, ülkanı qacı ay bala, didəsəz ol ay bala, lacıbıqları zor ay bala, yayakinə can bala. Bəyimiz üzə çıxdı, gəlinimiz də üzə çıxdı. Çox maraqlı adətlə 3 dəfə təzim edərək gələn bütün qonaqlar öpə-öpə. Oh.
Heç yerdə görmədiyimiz daha bir adətə də yenə də bu toyda rast gəldik. İlk növbədə gəlin maşınını bəy evində məşəllə qarşılayırlar. Biz bu məşəli keçmiş kinolarımızda görmüşdük. Mənası isə ailədə istilik, xoş münasibət olsun deməkdir. Digər adət isə maşından düşən gəlinin evə qədər ayağının altında 40 ədəd boşqab sındırılmasıdır. Demək olar ki, əksər bölgələrdə cəmi bircə boşqab sındırılır. Qubada isə nə az, nə çox 40 boşqab. Üstəlik də gəlin gələn kimi hər kəsə şərbət paylanır. Gəlini sizdə kim gətirir? Oğlanın sağdışı ilə, yengəsi ilə, qızın yengəsi. Bəli. Oğlan bəyvizi gəlmir. Bu adətən belə olur. Adətən belə olur. Amma ətrafında əmlər, dayılar, babalar, nənələr, yəni ki, bunlar da olur. İndi qızı oğlan evinə apararlar. Oğlan evinə, bəli. Oğlan düşəcək. Oğlan orada qarşılayacaq, yoxsa necə? Yox, oğlan qarşılayacaq. Yəni oradan biz götürmüşük qız evindən. Kimlər götürüb, onlar da burada qəbul edəcək, düşəcəklər. Bu şərbəti də, bu şərbəti də. Oradan mən əski almışam öz işimdir. Mən satıram, o gəlini gətirən şoförə. Bu da adətdəndir. Adətdəndir. Mən orada almışam, o matı satıram 50 matı. 50 matı. Verməli, mən istədim qiyməti, o verməlidir. Mən 10 matı almışdım, o da 50-yə verdim buna. Niyə mən şoförə? Çünki gəlini bu gətir. Bu da ki, 100 matı satacaq oğlan atasına. 50 matı o qazanacaq. Bəli. Qazanacaq, hep. Xoşbəxt olsun, oğullu qızlı olsun. Çatar Əli, çatma. Allah xoşbəxtləsin. 3 dəfə. Allah xoşbəxtləsin, Allah bəxtim versin. Bəxtələr balalardan olsun, oğullu qızlı olsun. Allah xoşbəxtləsin, Allah axıllarını xeyirləsin. Bugün sənin ən əziz günündür. Bundan xoşbət günə bilməz. Bugün münasibətilə səni ürəkdən təbrik edirəm. Həm sənin xanımı, həm sənin özüvi, bütün qohum qardaşı. Amin. Allah axırlarını xeyirləsin. Xoşbəxt olsunlar. Hər bir övlad dünyaya gətən ata-anaya belə gözəl gün, belə gözəl xoşbəxtlik qismət olsun. Çox gözəl arzudur. Doğrudan da atalığın belə deyirəm ki, çox gözəl bəhəridir. Bəhəri övladın xoşbəxtliyi. Xoşbəxt balalar olsunlar. Gözəl Allah təala onlara gözəl ömür versin. Oğlu qızda olsunlar. Bərəkətli olsun. Dünyamız salamat olsun bəxtlərinə. Sağ olun. Xoşbəxt olsunlar. Sağ olun. Qoca qarışsınlar. Amin. Mənim də ən ki günüm, bu gün xoşbəxt günüm bu gündür. Amin.
Atalı, analı böyüsünlər. Nəvəsi. Bəxtləri olsunlar. Dünyamız salamət olsun. Amin. Allah canları sağ eləsin. Xoşbaxt olsunlar. Gəl, Allah kimə qoysun. Nənə, nənə, bir tez olsun. Bunun nəticəsini, kökücəsini sor. Xoşbaxt olsun. Bunun, oğlumun nənəsinin nənəsidir. Allah sən canbalar. Rəsullar olsun. Dünyamız salamət olsun canbalar. Gözü aydın olsun. Sağ ol. Canı ol. Sağ olun. Sağ olun. Bu boşqab məsələsi o biri toylarda görmüşəm. Bir boşqab qoyurlar. Gəlin bir boşqab. Biz əhd eləmişdik ki, gəlin gələndə 40 boşqab sındıracaq. İndi də görürlər deyə az qoyduq, 10 boşqab qoyduq. Bu adətdən deyilsin, bu adətdir, həmənki adətdir. Həmənki adətdir, adətdən olub ki, 40 boşqab. Hə, də, hə, üzümüz demiş o da, gəlin gətirsə. Ay, sağ olun. Allah bəxtələr versin sənə. Gəlin evə gətirildikdən və xeyir duası verildikdən sonra nəzərlər yenə bəyə yönəlir. Çünki həmin anlarda digər otaqda bəy öz dostları ilə xınayaxtı mərasimi keçirir. Bəli, toy günü Qubada bəy üçün xüsusi xınayaxtı keçirilir. Bu hələ harasıdır. Birazdan bəyin üzə çıxma mərasimi olacaq ki, yəqin bizim kimi siz də o adəti heç yerdə görməmsiniz. Alqışlarla gəlsin bəyimiz! Ay Cəmal, xoşbəxt olasan, ay Yusuf. Alqışlar, deyinə vay bəy, toyu mübarək. Deyinə vay bəy, toyu mübarək. Bəyim bəy dostlar, Yusuf bəy dostlar. Qalıb girib oynasın, bəyim üçün dostlar. Xəzər TV çəkin burdan. Mən bu günləri neçə illərdir mən bu toylarda oluram. Birinci dəfə burada bir dənə təzə adət eşitdim. Sən demə ki, sabah axşama qədər bəyimiz ağzını açıb danışmamalıymış. Ah, atın olan Allah haqqı. Mən bu adəti birinci dəfə eşitdim. İndi birdən desənə sənə bir dənə samolyot bağışlayırlar. Sən belə hə deyirlər. Onda olar. Xəbər gəldi ki, ertəsi gün axşam saat 7-yə yaxın bəyin üzə çıxma mərasimi olacaq. Bu mərasim haqqında birazdan məlumat verəcəyik. O mərasimi qaçırmamaq üçün Qubada bir gündə qalası olduq və o zamana kimi vaxtımızı dəyərli keçirmək üçün yolumuzu Qubanın məşhur alma bağlarından saldıq. Alma bağı deyirik sizə. Quba deyəndə ilk növbədə ağla alma gəlir. Hazırda biz Qubanın alma bağlarındayıq. Burada çoxlu almalar var. Ağ alma, qırmızı alma. İstəyərdim siz də bu barədə bir söz deyəsiniz. Bizdə əsas becərdiyimiz, yəni əziyyət çəkibimiz məhsulumuz budur. Ağ alma, orta almamız və ağ, qırmızı. Yəni biz buna məşğuluq. Ümumiyyətlə bizim təsərrüfatımız bundan asılıdır. Becərik. Yəni, satışa çıxardığımız meyvə budur, adına tanındığımız, yəni, Respublikamızda yaxşı işlənilən, alınan, yəni, satılan meyvəmiz budur. Bizim orada apartment. Baxdım, orada baxdım, böyüdür, buradakılar balaca almalar. Yəni, bu ağacın özü zəifdir. Bu, ha, bu növ deyil, zəifdir. Hə? Bu həmən növdür, həmən meyvədir, həmən meyvə ağacıdır. Bu proses ağac zəifliyi olduğuna görə, burada qoruyur, bu il bunu çıxarıb, deyişib onun yerinə. Başqa bir təzə qələm əkirik, becərik,
Yani olur da ağaç. Daha sulu, daha canlı, daha güzel görünmesi için hansısa bir tedbirler görürsünüz yoksa? Görürük. Biz bunu birazdan indi bir sentyabrın 10'undan 15'inden sonra bunun dərimi başlayır. Dərim qutarından sonra bunun budanması, dibinin yemi, ağacın yani qulluğu başlayır. Ta gidir fevral ayına kimi. Fevral ayından sonra martda, apreldə başlayır bunun dərmanları. Dərman atılandan sonra məsələn becərilir. Yəni biz dərmanlar atılmasa bu düzdür belə zəif. Onun yem verməsə bu çox zəif olur. Bu yemi zəif olur. Görürsən ki ağacda quruma gedir. Bu inkişaf çox zəif olur. Bunu baxırsan gərək əziyyət çəkəsən. Yaxşı inkişaf verəsən nə biləsə. Bunlar ağdır. Qırmızı o yandadır. Baş. Yəni adi nə. O bir cərgədə. Bəli, o yerdə. Yəni bu cərgə bu baxsın da. Bizim bağdır. Bəli, bu ağ cərgələrdir. Bu boyda bağdan nə qədər təxmini götürürsüz alma? Burada yaxşı məhsuldar versə almaq olur 10 ton, 12 ton. Yəni tona vuranda yaxşı məhsul verəndə. Görürsən ki, az verən vaxtı da olur, çox verən vaxtı ilnə, yəni yemləmənə ilnə asılıdır. Bir çox, bir zəif, yəni, belə verir. Gəliblən qırmızı almanın da dadına baxım. Bu cərgədə də ancaq qırmızı ağaclar. Bunlar qırmızı cərgələrdir. Yəni o ağ idi, bura qırmızı. Budur, bu da palmen sortunun. Bunlar ümumiyyətlə palmen sortudur. Palmen? Palmen. Ümumiyyətlə goldengidir. Yəni almalar goldengidir. Qal golden. Bu palmendir. Bu həmin sortun qırmızı sortudur. Bu ağ sortu Qubanın ağ alması, yəni adına da hamısı tanıyır. Bu da həmin ağ almanın qırmızı sortudur. Dərə bilərəm belə. Buyurun, buyurun. Siz. Yo, özüm dərim də. Təmiz qırmızı yoxdur da, ha, belə. Yoxsan ağ tərəfini çək. Başqa gavalı sortları var. Yəni başqa sort almalar var. Yəni buyurun baxa bilərsiniz, göstərə bilərik. Başqa sortlar var. Amma üstünlük ümumiyyətlə bu sortlardadır. Yəni yerli sortlardır. Bunun becərməyə, bunun yəni dərmanına, hər bir şeyinə biz buna yəni uyğunlaşmışıq. Bunu becərmək biz üçün rahat olur. Satışı necədir? Yaxşıdır. Satışı biraz ağırdır. Yəni çəkdiyimiz əziyyətə, çəkdiyimiz rasxoda hesablayanda satış vaxtı çox ağır, biraz zəifdir, çox ağırdır. Yəni satışı ödəmir. Çəkdiyimiz əziyyəti satış ümumiyyətlə ödəmir. Bu barədə biraz problemimiz var. Satış, o da düzələr, narahat. Düzələr, problem yox, o da düzələcək. Yəni indi yetişir alma, indi bayaq dediyim kimi şu sentyabrın 10-undan sonra ümumiyyətlə kütləvi yığım gedir. İndi satış olur da, satış gəlir, klient gəlir, satırıq. Bu ikisi eyni sortda? Eyni sortdur, bəli. Bir yaxşı dediyim ki, indi zəif ağac var, yaxşı ağac var. Yəni, o da yemdən asılı. Biz ağaclar yaşdaşıb. Yəni, ona görə görsən ki, zəifi, yaxşısı var. İndi onları çıxarırıq, zəifini dəyişirik, yerini əkürük. Yəni, işləyirik, bağdır, əziyyət çəkirik, təsərrüfatımızla. Adama deyərlər, sənin ağaca çıxan vaxtındır, yerə dəyən budaqları qoyub ən ucdakı gavalını yemək istəyir, mənə baha başa gəldi. Niyə sən soruşmayın, sadəcə izləyin. Can ay bala, dumanlı bağcı ay bala, ülkanı qac ay bala, deyilsəz ol ay bala, lacıbıqları zor ay bala, yayakinə can bala. Bə
bəyimiz üzə çıxdı, gəlinimiz də üzə çıxdı. Çox maraqlı adətlə 3 dəfə təzim edərək gələn bütün qonaqlar öpə-öpə. Yavaş-yavaş yolumuzu yenə də bəy evinə saldıq. Çünki birazdan həm bəy, həm də gəlin üzə çıxacaq. Bu üzə çıxma mərasiminə görə toydan sonra gözdən itən bəy bir də axşam saatlarında təmtəraqlı mərasim və qonaqları ilə görüşür. Bu mərasimdə çal çağırılır, bol süfrəli olur. Bəy iki dostluğun əhatəsində mağara daxil olub 3 dəfə qonaqlara baş əyir. Hər kəslə görüşdükdən sonra yenidən gözdən itir. Adətən niyə uyğun olaraq? Bugün bəyimizin üzə çıxdı günüdür. Bir gözəl bir zey havası ilə bəyimizi məclisə dəvət edir. Şamaxlı Mehman. Bəyin üzə
çıxmasından sizi xəbərdar etmişkən, gəlindən xəbərsiz qoymaq hər halda doğru olmazdı. Bir neçə bölgəmizi gəzdikdən sonra ilk dəfə olaraq Qubada yaşmaqlı gəlinə rast gəldik. Toyun səhəri günü evdəki xanımları salamlamaq üçün yaşmaqlanıb əlinə də ətir alan gəlin hər kəslə görüşüb onlara ətir vurur. Nənələrin dediyinə görə keçmiş zamanda bu yaşmaq 5-6 uşaq olana dək davam edərmiş. İndiki dövrdə isə bir ay ərzində gəlin yaşmaqla gəzir. Nənələrə çox deyək. Xoşbaxt olasın. Yaryan balalardan olasın. Belə yaxşı gəlin olasın. Səməndər üçün, Nəzifə üçün, Əsli bacı üçün. Axırı. Oğlanımız üzə, bəyimiz üzə çıxdı, gəlinimiz də üzə çıxdı. Çox maraqlı adətlə, üç dəfə təzim edərək gələn bütün qonaqlar öpə-öpə. Nənə, bu ətir məsələsi nədir? Yəni, ətir tükürlər də o da adətdir. Hə, o da adətimizdir. Hə, ətir tükür səpə-səpə gedir və hamını öpəndən sonra öz otağına yenidən çəkilir. Sizin dövrünüzdə də belə idi? Bizi dövrdə indi belə də, bizi dövrdə yox, bizi dövrdə də hələ idi. Ata baba adət üç dəfə başa girdi, yaşmaq çəkirdi o, vələn çək. Adam üzünə çıxırdı o. Əsli xala, bu da nənəfənin alışı. Çox sağ olun, çox sağ olun. Mənə gətirdim, nənələr üçün. Nənələr üçün. Hə, o nənə üçün, bu nənə üçün. Ha, bir də nənə. Yaşmaq məsələsi, gəlinin üzündə neçə gün var? Gəlinin üzündə indi gəlin də çox gizlənmir, də çox qalsa 40 gün. Çox iş tutmur. Bir ay. Bizi dövrdə il, ay elə üzü örtülü, haya aburlu, 5-6 uşaq olunca. Onda da belə çıxırdıq. 5-6 uşaq olunan qədər? Hə, həmişə, indi də qoca kişi görəndə belə eləyir. Hə, bu adətimiz idi. İndiki adət bu cürddə. İndi də bunu eləyən də var, eləməyən də var da. Hə, hər yerdə hələ. Hə, hər yerdə saraydan gətirir, başa çıxdı. İndi biz deyirik, ata-baba adətlə gidək da, belə eləyənlər olar. Yüzdən biri, ondan mindən biri olar. Çox maraqlı adətdir, doğrudan çox maraqlı adətdir. Hə, hər kəndin, canım. Hər kəndin özünün adət ənənəsi var. Amma mən birinci dəfədir görürəm ki, oğlanın üzə çıxıb, bəyin üzə çıxması. Hə, bir gizlənədir. Həmişə üç gündən sonra gəlinin üzə çıxması olur, bir həftədən və ya sonra gəlinin üzə. Amma sizin kənddə, Hacı Qayıb kəndində isə tam əksini, oğlanın əsas bəyin üzə çıxması. Hə, bəy də üzə çıxandan sonra gəlin üzə çıxır. Bəy də gizlənir, gəlin də böyüklərdən haya abır eləyir. İndi bu köhnə ata-baba adətimizdir də. Nənə, bayaqdan şehirdir, nə qaynana qaynana? Yox, o şehir indi buranın şehiridir, o gəlin qaynana məsələsidir. İndi haçaq olacaq, bir az indi şirinləşir, sonra indi acığı gələndə deyir də. Ay bala can, ay bala, dumalı bac, ay bala, ürkən qac, ay bala. Deyəsiz ol, ay bala, laçıbıq dər, zor ay bala. Yeyək nə, can bala? Bu nə dil deyil? Tərcümə eləyərəm sizə başa. Hansı dildədir? Xınalıq dili. Bəs mənası nə deməkdir, nə dedir? Mənasını mən indi açıqlayayım sənə üçün. Açıb qoyarsan, oxuyacaqlar. Orada oxuyacaqlar, başa düşəcəksən. Mənasını buna deyin. Bu bilet xınalıq dili. Bir də deyin. Bir də deyin. Bir də deyin. Diyabır oldum. Ay bala can, ay bala, dumalı bacı ay bala, ürkən qac ay bala, deyəsəz ol ay bala, laçıbıq dəri zor ay bala, yəyəki nə can bala, Allah kümək olsun sənə bala, həmişə şadlıqlara çəkəsən, Allah can sağlığı versin sənə, bəxtə ver olasan oğul, bizim bu balalarımız da bəxtə ver olsun. Başa düşdüm ay bala, can bala. Deyir ay bala can, ay bala.
duman kimi ucasan, dağlardan da dumandan da ucasan. Var dövlətdən, hələ bir ki atın bizdə Xınalıq kəndində yəhər, atın üstünü onlar qiymətli sayılır da. Yəni, hə, onlar kimi yəni bağladıq, sizi belə qoruyub saxladıq, böyütdük. Ay balacan, ay bala, sən də məni yəni o cür yaradasan da. Yəni saxladığım kimi sən də məni yaradasan. Ay nə gözəl. Bak ki, oradakı çıxırsan dirdə dağlara, bildin? Hə. Hə. Yəni o cür sən də uca ol. Məni də yəni uca saxladı. Yəni heç vaxt məni alçaltma, aşağı eləmə. Başımı elin cəmaatın yanında aşağı eləmə. Nəzgicə kim deyəcək bir şey? Nəzgicə də əsli xala. Əsli nənə. Bir nənə xınalıqlıdır. Elə bir ki, bir tərəf Nəzgidir. Nənə. Nə deyir? Nəzgidir indi dəngə şey. Nə deyir? Nəzgidir şey. Nənə nənə necədir xınalı dilində? Nə deyim də? Unam pata azinin pata xarar qazaş xarabada qocal civan ayar gada unam pata azinin pata qocal civan ayar gada xarar qazaş xarabada bada nə idi bada nə idi bada nə idi bana ne anası xarar qazaş yani göydən yağış yağanda yerdə nə şun ağır yesən deyir Mahnıydı mı? He. Ne diyeyim daha? Tercümesini tam... Tercümesi de. Deyir, hara gidirsen, deyir ki, dağlara çıxıram. Deyir, harada renirsen, deyir, yokuştan kalkıram. He. Deyir, haradan keçirsen, deyir, çaydan keçirəm. Deyir, bəs ne üçün yıxılsan, deyir, ayağı sürüşüb yıxılıram çaya. Bu mecazi məna gedir de, bu həyə. Mecazi he. Belə kim, başqa da ne deyək? Mən belə başa düşdüm. Deyir ki, yağış ağlayır da, sən niyə ağlayırsan? Atla gitmiş oq, atla gəlmiş oq, çaydan keçmiş oq. Belə şeylər görmüş oq da ancaq, indiki kimi dövr görməmiş oq. Onlara görə də bayatılar ləzgi dilinə, yaxınalıq dilinə deyir o da belə kimi. Yəni düşündüyünüz kimi deyir, həyat dərəli, təpəli, yoxşulu, enişli, çayda var, düzü də var, dağlı var. Ləzgi dilinə yani, gəlir daha. Anlamları, mənaları daha gözəldir də, yəni düşünən insanlar üçün. Uzaqdan bir yar sevmişəm, pulum yoxdur, alam məv. Nənə bədahəti gəlir. Nənə ilham. Bayaqdan yalvarırdım mən, şehirdən din. Yox, yox. Əngəl eləyər nənə. Bir də ən maraqlısı bizə dünənləri 10 dənə boş qabı sındırdı, gəlin. Dəhşət oldu. 40 dənə idi, biz gəlin yorular deyə 10 dənə elədik. Nə deməkdir? Gəlin talayacaq, sökəcək, dağıdacaq. Ona demiş oq, bu həyata gəlin gəlsin. Başa düşdüm, mənası o demək ki... Ümumiyyətlə, şər qüvvələri qırdı. Hə, görsən deyir ki, evdə bir şey olan deyir ki, qarşısında aydınlıqdır. Gəlinin şərait yaradırsa, indən gəldim, dağıt, qır, dök. Belə elə günə. Belə elə. Vursundur. Sözlə baxan olmadı, sındır. Vursundur, acıqlı. Yox, elə deyil. Mənası nədir? Mənası mənə elə gəlir ki, o şər qüvvələri qırdı. Yəni, insanın ömrü boyu qabağında, ətrafında həmişə şər qüvvələr var. Gəlin onları qırdı, yəni bunlar olmayacaq onun həyatında. O çox, necə deyirlər, səbirli, təmkinli, gözəl, ağlı bir insan olacaq. Yaxşı orda gəlinimiz də bizi şey eləmədi, çox xəcalətli çıxartmadı, sındırdı hamısını. Bu dünən gələn kimi qucağına uşaq verir, gəlin alır. Uşağın qucağına uşaq verir, gəlin gələn kimi. Paltarlarımı bugün verirəm, üzə çıxdı da. Al uşaqlar, gəl götür paltarlarımı da. Götür. Bu qədər əziz tamaşaçılarımız, bu günümüz də belə yekunlaşdı. Ümid edirəm ki, gördüyünüz bütün adət ənənələr sizin də xoşunuza gəldi. İnşallah növbəti verilişdə görüşmək ümidi ilə sizdən ayrılıram. Şadlıqlarda görüşərik.